Bir nümunə qeyd eləmək istəyirəm Peyğəmbərimizin ilk dəvəti ilə bağlı. Fəxərəcə Rasulullah sallallahu aleyhi və aleyh və qamə aləl hicr. Peyğəmbər deyir, çıxdı evdən və gəldi bir daşın üstünə çıxdı. Cəmaatı topladı, cəmaat toplaşmışdı, daşın üstünə çıxdı, dedi, ya məşərə Qureyş və ya məşərəl ərəb. Dedi, ey Qureyş cəmaatı, ey ərəblər, ədukum ilə ibadətillah. Sizi Allah'a bəndəliyə, ubudiyyətə dəvət edirəm. Və xəlqil əndad vəl əsnam. Bütləri kənara qoymağa dəvət edirəm sizi. Və ədukum ilə şəhadəti ən la ilahə illallah. Sizi tək olan Allah'ın, şəriki olmayan Allah'ın varlığına şəhadət verməyə dəvət edirəm. Və ənni Rasulullah. Və mən də Allah'ın peyğəmbəriyəm, buna dəvət edirəm. Və səlam. Başqa bir söz dedi, xeyr, heç bir söz demədi. Sual verə bilər ki, ya Rasulallah, dəlil gətirin Allah'ın varlığına, dəlil gətirin peyğəmbərliyinizə. Niyə dəlilsiz qəbul eləyək? Dəlil gətirmədi. Sadəcə elan elədi. Deməli, bu bir neçə cümlə kifayətdir insanların iman gətirməsi üçün. Kifayət edir. Reaksiya nə oldu? Başladılar Peyğəmbərə ələ salmağa və qəbul eləmədilər. Başqa bir yerdə davamında yazır. Və əqbələ Rasulullah sallallahu aleyhi və aleyh fi duai fi kulli vəqtin yəd'uhum və yuhazziruhum. Buyurur ki, Peyğəmbər hər fürsətdə onları dəvət edirdi və əzabdan çəkindirirdi. Fə kənə mən səmiə min xəbərin mə səmiə min Ma səmi'a min əhlil kutub yuslimun. Buyurur ki, insanlar isə kitab əhlindən, onun barəsində, son peyğəmbərin barəsində eşitdiklərinə əsasən ona iman gətirirdilər. Yəni, əvvəldən eşitmişlər ki, bir nəfər gələcək. Ona əsasən ona iman gətirirdilər. Bundan nə anlayırıq sizcə, nə başa düşürük? Bundan bunu anlayırıq ki, kimin içində Səfa var idi, nuraniyyət var idi, onlar Peyğəmbəri qəbul edirdilər rahat. O səfa, səmimiyyət, nuraniyyət nədir, onu izah eləmək çətindir, çox çətindir. Deyək ki, nəyə əsasən, meyyarları nədir, o mövzuya girişmək hidayət mövzusuna olduqca çətindir, çox çətindir. Sırf əxlaqla əlaqəlidirsə xeyir, bəzi insanların gözəl əxlaqı var zahirən, çox yaxşı əxlaq sahibidirlər, amma içləri xarabdır. İçində bir zərrə qədər nur yoxdur. Belələr də var idi Peyğəmbərə iman gətirmirdilər. Bəzilər isə rahat inanırdı, rahat iman gətirirdi. Nəsə bir nur var idi içlərində, eşitmişdilər bir nəfər gələcək Peyğəmbər kimi. Bu gəlirdi, deyirdi, həmin o deyilən şəxs mənəm. Vəd olunan şəxs mənəm və salam kifayət eləyirdi. Burada təbii sizin beyninizdə bu sual yarandı ki, birdən bir yalancısı gəlib desəydi mənəm. Kör-köranə bəs necə olur? İman gətirirlər. Bu barədə görüm, imkan olsa gələn dəfələrdə biraz ətraflı danışarıq. Amma bunu deyim ki, haqla, həqiqətlə qəlb arasında Sağlam qəlb arasında bir əlaqə var, bir gizli əlaqə var. Haqla, həqiqətlə, həqiqəti təmsil edən Peyğəmbərlə yalancı Peyğəmbər arasında fərq var və qəlb o fərqi bilir. Qəlb belə yaranıb. Qəlblə həqiqət arasında bir gizli bağ var. Qəlb saf olsa, haqqı təmsil edən adamı qəbul edir insanlar. Bugünün ən böyük səhvlərindən biri bilirsiniz nədir? Bizə yeritməyə çalışırlar ki, qəlblə, insan qəlbi ilə, insan ağlı ilə, haqq sözlə, nahaq söz arasında olan məsafə eynidir. İzah eləyə bilirəm. Yəni, bugün bu pluralizm ki, təbliğ olunur, həqiqətin nisbiliyi filan, ən əsas məsələlərdən biri ki, səhv şəkildə bizlərə təlqin olunur bundan ibarətdir ki, qəlbin özü, Haqla nahaq arasında eyni məsafədə dayanıb.
Yani haqq üçün olan dəlillər, batil üçün olan dəlillər belə deyə, bərabər olmalıdır. Daha doğrusu, ümumiyyətlə, haqq və nahaq məfhumu yoxdur insan üçün. İnsan sırf dəlilə tabe olmalı və dəlil nöqteyi nəzərindən də haqq sözlə nahaq söz arasında hər hansı bir fərq yoxdur. Bunu bizə təlqin etməyə çalışırlar. Amma haqqın bir imtiyazı var. Həqiqətin bir imtiyazı var. Quran bax bu məsələni çox vurğulayır. Mən bunu izah edə bilsəm, siz də anlaya bilsəz çox yaxşıdır. Quran bunu vurğulayır ki, haqqın bir imtiyazı var ki, haqq hər bir insanın qəlbinə doğma olmalıdır. Haqq, həqiqət, həmin o fitrət deyilir ki, insanlar tövhid fitrət əsasında yaradılıb. Haqqla nahaq söz arasında fərq böyükdür qəlb üçün. Dəlili sübutu demirəm, qəlbin özü üçün, insan ruhu üçün. İnsan ruhu ilə bir doğmalıq olmalıdır həqiqət arasında. Odur ki, haqq sahibindən tez qəbul eləməklə, yalançı bir adamdan tez qəbul eləmək arasında fərq var. Çünki biz deyirik, peyğəmbəri tez qəbul edirlər. Bəziləri deyər ki, bu məntiqlə biri yalançı olsaydı, onu da tez qəbul edəcəklər. Xeyr, bu həqiqəti təmsil edirsə və qəlbdə saflığını qoruyubsa, qəribə şəkildə çəkəcək özünə. Və bu məsələni biz vurğulamalıyıq, bunu biz bilməliyik. Çox dəlil sübutdan danışmaq ki, dəlil gətirsin. Təbii ki, məni ki, siz yaxşı tanıyırsınız, şükür Allaha. Birinci dəfə görsəydiniz, deyərdiniz ki, bu nə danışır bu? Dəlilin əleyhinə danışır, bizi kor-koranə eləyə dəvət edir. Axı mənim dəvətimi də, söhbətlərimi də burada oturanlar eşidib və bilirsiniz ki, də biz hansı səpkidə dəvət eləmişik insanları, hansı yolun tərəfdarıyıq. Amma bunları biləndən sonra istəyirəm bu bəhsi rahat burada danışım ki, siz mənə tam başa düşəsiz. Yəni mən dəlil əleyhinə deyiləm. Amma dəlilin rolu lazım olduğundan artıq şişirdilib haqqı qəbul eləməkdə. Sözüm budur. Dəlilin rolu lazım olduğundan çox şişirdilib. Bəyəm bütpərəstlər getdikləri yol hansı dəlillə əsasən gedirdilər ki, peyğəmbərin dəlilləri onları qane eləməsin. Güya məsələn, getdikləri yol hansı bir əqli dəlillərə söykənirdi ki? İnsanın, Quran bunu bəyan edir və peyğəmbərin həyatı bizə örnəkdir ki, qəlbində bir nur olsa, haqq onu tez cəzb eləyir. Əlbəttə, dəlil sübut da göstərər. Quran bəzi yerlərdə dəlillər göstərir, bəzi yerlərdə deyir, özünüz tapın, yəni düşünün tapın, bunların hamısına təşviq edir insanları. Amma iman gətirmə prosesi o qədər də çətin proses olmamalıdır. İman gətirmə prosesində uzun çək-çevirə ehtiyac olmamalıdır. Uzun çək-çevirə ehtiyac olmamalıdır. Mən indi sizə nümunələr deyirəm, peyğəmbərin dəvət metodlarından, metodların təhlilini yox, sadəcə oxuyuram tarixi sizin üçün. Buyurur ki, yazır ki, ilk dəvəti peyğəmbərin. Bunu eşitdim sizdə, çox məşhur hadisədir. Səfa dağının üstünə çıxır. Həcdə olanlar görüb də Kəbənin ətrafında bir təpədir, Səfa. Kəbənin yaxınlığında. Əraeytum in əxbərtukum ənəl əduvvə musbihukum əv mumsikum mə kuntum tusaddiqunəni, deyir, desəm ki, dağın o tərəfindən düşmən gəlir sizə tərəf, sizi öldürməyə. Siz mənim sözümə inanarsınızmı, təsdiq edərsinizmi? Qalu bəla, dedilər, bəli, şübhəsiz. Fikir verin, nəyə istinad edir, söykənəcək nədir, öz şəxsiyyətidir, özü. Özünü qabardır. Kim mən yalancı deyiləm ki, yox. Etibarlı adamam, bəli. Mənim hər sözümə etibar edirsiniz, bəli. Əvvəl belə deyir, özünü qabardır. Ondan sonra deyir ki, fə inni nəzirun ləkum beynə yədəy əzabin şədid. Onda mən sizə müjdə demək olmaz, sizi qorxuduram, qarşıda olan böyük bir əzabla. Təhqir eləməyə başladı Əbu Ləhəb peyğəmbəri. Ağır sözlər dedi peyğəmbərə. Həmin o ayə o məqamlarda nazil oldu. Təbbət yədə Əbi Ləhəbin və təb. Daş atırdı peyğəmbərə. Təhqiramiz sözlər dedi ki, bunun üçün yığmısan bizi bura ki, sən peyğəmbərli iddiası eləyəsən. Bir düz sözü, haqq sözü
şəxsiyyətli, etibarlı bir adam desə, sağlam qəlbə kifayətdir. Peyğəmbər dəlil gətirdi, məad dəlilləri xeyir. Qiyamət buna görə var filan. Deyir ki, mənə inanırsınız, bəli. Desəm, düşmən gəlir, inanarsınız, bəli. Bəli dediniz ki, indi deyirəm ki, qarşıda əzab var, axirət var, cəhənnəm var. İnanmadılar. Qəlbləri haqq sözlə imtihan eləyir Peyğəmbər. Bir qığılcım yaradır, dayanır kənardan baxır, görər reaksiyalar nədir. Nə dəlil, nə sübut, nə fəlsəfə dərsi, heç nə. Bir sadəcə sirkəliyir qəlbləri həqiqətlə. Özünü göstərir insanlara, özünü yəni göstərir o baxımdan ki, özü ilə qarşılaşdırır insanları.